Bölgelerde kent təsərrüfatı işlerinin gedişi bu sahenin inkişafı ile alakadar mövcud ehtiyatların araştırılması məqsədiyle yaradılan işçi grupu növbəti müşavirəsini İsmaili rayonunda keçirib. Müşavirədə işçi grupunun rəhbəri, üzvləri, məsləhətçiləri, rayon icra hakimiyyəti rəhbərliyi, fermerlər, sahibkarlar və mütəxəssislər iştirak ediblər. Müşavirəni rayon icra hakimiyyətinin başçısı Mirdamət Sadıqov giriş sözü ilə açaraq rayonda son zamanlarda kənd təsərrüfatı ilə bağlı görülən işlərdən danışıb. O, rayonda son günlərdə baş verən təbii fəlakətin kənd təsərrüfatına dəyən ziyanından bəhs edib. Müşavirədə işçi qrupunun rəhbəri, Azərbaycan Prezidentinin İqtisadi İslahatlar üzrə Köməkçisi Xidmətinin Aqrar və Sənayi Məsələləri Şöbəsinin müdiri Azər Əmir Aslanov çıxış edərək dövlətimizin başçısının bölgələrdə kənd təsərrüfatının inkişafı istiqamətində qarşıya qoyduğu konkret vəzifələrdən bu sahəyə göstərilən dövlət qayğısından danışıb. İşçi qüvvəsinin fəaliyyət istiqamətlərini şərh edən şöbə müdiri bildirib ki, qrup tərəfindən indiyədək 30 rayonda kənd təsərrüfatı inkişaf perspektivləri araşdırılıb və bununla bağlı müşavirələr keçirilib. İsmaillıda gəlirli sahələrdən olan taxılçılığın, üzümçülüyün, bağçılığın, heyvandarlığın böyük perspektivlərindən bəhs edib. Sonra müşavirə diskussiya şəklində davam etdirilib. Fermerlərin, sahibkarların sualları cavablandırılıb. Müşavirədə taxıl biçini zamanı traktorların, kombaynların sayının artırılması, bələdiyyənin ehtiyat fondunun əkinə yararlı torpaqlarını icarəyə verməsi şərtlərinin sadələşdirilməsi və s. kimi təkliflər irəli sürülüb. Verilən təkliflər araşdırılması üçün nəzarətə götürülüb. Lalə Lətifova, Leyla Nadirqızı, İsmayıllı.